Azərbaycan Regional Mədəniyyət İdarəsi Ağdam rayon Mərkəzi Kitabxanasının xidmət şöbəsinin fəal oxuyucusu Allahverdi Varis Mədəniyyət Nazirliyinin Evdə Qal, Pozitiv Ol layihəsinə qoşularaq Evdə Qal kitab oxu. Mən sizə Qarabağ tarixi haqqında məlumat verəcəm. Azərbaycan Respublikasının Qarabağ regionu dünyanın ən qədim insan məskənlərindən biridir. Azərbaycan tarixinin onun ayrılmaz tərkib hissəsi olan Qarabağ regionu özünə məxsus rolu və yeri vardır. Azərbaycan dövlət müstəqilliyinin bərpasından sonra Qarabağ tarixinin öyrənməsinə xüsusi diqqət yetirilir. Vaxtilə nəinki Qarabağ regionu, hətta bütövlükdə Azərbaycan tarixinin səhti öyrənilirdi. Həmin dövrdə çox-çox fərqli olaraq bu gün müstəqillik dövlətimizin təsis siyasətinə Qarabağ tarixinin gənc nəsillə öyrənilməsinə prioritet təşkil edir. Ermənistan Azərbaycan Respublikasının 20% ərazisini işğal altında saxladığı bir zamanda Qarabağ tarixinin öyrənilməsi xüsusi əhəmiyyətə malikdir. Qarabağ türk mənşəli sözdür. Qarabağ ifadəsi türk dilində qara və bağdan əmələ gəlmişdir. Qara böyük, qalın, sıx, bağ isə bağ mənası işlədir. Qarabağ termini mənbələrdə ilk dəfə 7-ci yüzyıllığı xatırladır. 14-cü yüzyılın sonu 15-ci yüzyılın əvvəllərində Arran termini ilə yanaşı işlənmiş Qarabağ, bəzən onu əvəz etmiş və intizabi ərazi baxımından isə ölkənin mərkəzi sahələrini əhatə etmişdir. Qarabağ coğrafi ərazi kimi dağlıq və dağətəyi yerləri birləşdirən bağ ərazidən ibarət olmuşdur. Sağ olun.